Nəhayət ki, Azərbaycanın İkinci Qarabağ müharibəsinə aid bədii filmi nümayiş edildi. Gəlin sizə bu barədə danışım. Salam dostlar. İndi isə mən başa düşə bilmirəm, bu Vaçikdir ya Vaçik deyil. Qarabağ Azərbaycandır. Kadrlarını gördüyünüz filmin müəllifi Vaqif Mustafayevdir. Bu film həm də Fəryad 2 kimi tanınır. Çünki bu dəfə filmdə iki erməni qardaş Azərbaycana əsir düşür. Onlardan biri erməni millətçisi olduğu halda, digəri aldığı travmaya görə Qarabağ Azərbaycandır deyir. Filmdə Hikmət Rəhimov, Talih Yüzbəyov və başqaları oynayır. Həmçinin gürcü aktyorları da görə bilərik. Filmin ilk nümayişi Türkiyədə Korkut Ata Festivalında baş tutub. Azərbaycanda isə nə vaxt nümayiş olunacağı məlum deyil. Film Həyat Deyəsən Gözəldir adlanır. Filmin treylerini mən çox da bəyənmədim. Siz nə düşünürsünüz? Rəydə yazın. Bu cür videolardan xəbərdar olmaq üçün kanala abunə olun.